Vəsəni nümunəsidir. Prezident İlham Əliyev Dövlət Dəniz Administrasiyasının yeni inzibati binasının açılış mərasimində iştirak etmək üçün bura gəldi. Dövlət Dəniz Administrasiyasının rəisi Qüdrət Qurbanov prezidentə raport verdi. Yeni inzibati binada yüksək şəraitin yaradıldığı qeyd olundu. Binanın birinci mərtəbəsində Ulu Öndər Heydər Əliyevin büstü qalılıb, Ümummilli liderin dəniz gəmiçiliyi sahəsində xidmətlərini əks etdirən fotolardan ibarət guşə yaradılıb. Prezident İlham Əliyev burada Azərbaycan Respublikasının bayrağı altında üzən müxtəlif tipli gəmilərin maketləri ilə tanış oldu. Sonra Prezident İlham Əliyev Dövlət Dəniz Administrasiyasının inzibati binasında yaradılan uzaq məsafədən tanıma və izləmə milli mərkəzi ilə tanış oldu. Mərkəzin fəaliyyəti barədə ətraflı məlumat verən Qüdrət Qurbanov bildirdi ki, milli mərkəz ölkəmizin qoşulduğu dənizdə insan həyatının mühafizəsinə dair beynəlxalq konvensiyanın tələblərinin yerinə yetirilməsi məqsədilə Xəzəryanı ölkələrdə ilk dəfə olaraq Azərbaycanda yaradılıb. Milli mərkəzin əsas funksiyaları Azərbaycan Respublikasının ərazi sularında üzən gəmilərin mövqeyinin peyk və radarlar vasitəsilə izlənilməsi, onların hərəkət təhlükəsizliyinin təmin edilməsi, navigasiya xəbərdarlıqlarına və hava haqqında proqnozlara dair müvafiq məlumatların gəmilərə çatdırılması, Azərbaycan Respublikasının ərazi sularında üzmə qaydalarına riayət olunmasına nəzarətin həyata keçirilməsi, gəmilərdən daxil olan həyəcan siqnallarının və digər əldə edilmiş məlumatların aidiyyatı dövlət qurumlarına çatdırılmasının təmin edilməsi və koordinasiyasının təşkili, habelə beynəlxalq təşkilatlar daxil olmaqla digər ölkələrin eyni adlı milli mərkəzləri və gəmiçilik şirkətləri ilə mütəmadi olaraq operativ əlaqənin yaradılması və informasiya mübadiləsinin həyata keçirilməsinə ibarətdir. Mütəxəssislər uzaq məsafədən gəmilərin tanınması və izlənilməsi prosesini nümayiş etdirdilər. Qeyd olundu ki, uzaq məsafədən tanıma və izləmə milli mərkəzi öz texniki təşkilatı baxımından bir çox qabaqcıl Avropa dövlətlərinin analoji milli mərkəzlərini qabaqlayır. Milli mərkəzdə işə cəlb olunmuş mütəxəssislər xarici ölkələrin müvafiq mərkəzlərində xüsusi təlimlər keçiblər. Uzaq məsafədən tanınma və izləmə milli mərkəzi ilə tanışlıqdan sonra dövlət başçısı inzibati binanın ayrı-ayrı otaqları, konfrans və iclas salları ilə də tanış oldu. Rəsul otağına girib görə.